Salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varın bugünü olan ilk buraxılışıyla efirdə Murad İbrahimoğludur. Abşeron rayonunda yol qəzası baş verib. Belə ki, yolu keçmək istəyən 22 yaşlı qızı avtomobil vurub. Daha ətraflı sücretdə. Abşeron rayonunun Masazır qəsəbəsinin ərazisində piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. 22 yaşlı əfsanə sahib qızı Nuraliyeva yolu keçmək istəyərkən İman Seyran oğlu Qasımzadə idarə etdiyi VAZ-21012 markalı avtomobillə onu vurub. Yaralının yaxınları bildiriblər ki, təcili yardım xidmətinə müraciət etsələr də, briqada hadisə yerinə yarım saat sonra gəlib. Bizə deyirlər ki, skor yoxdur, bizim maşınımız yoxdur, bizim ümumiyyətlə qarajlar boşdur. Biz sizi təmin edə bilmiş skoru ilə. Niyə? Bəs insan həyatı təhlükədədir. Təhlükədə bilirsiniz də insan həyatı nə demək. Yəni bu bilirsiniz, yəni ölə də bilər. Hadisə yerinə Abşeron rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Daha sonra əraziyə təcili yardım xidməti gəlib. Yaralı Əfsanə Nurəliyeva xəstəxanaya aparılıb. Sözü gedən təcili yardım xidmətinin əməkdaşı ərazidə müraciət çox olduğu üçün çağırışa bir qədər gec gəldiklərini bildirib. Qəzaya səbəb olan sürücünün izahatı alınıb. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır. Yol polisi nasaz avtomobillərin sürücülərinə xəbərdarlıq edib. İdarənin baş inspektoru Araz Əskərli bildirib ki, hər bir sürücünün yol hərəkəti haqqında qanuna uyğun olaraq vəzifələri var. Bu vəzifələrin içərisində avtomobili tam saz vəziyyətdə idarə etməsi də onun məsuliyyətidir. Avtomobilin nasaz vəziyyətdə olması faciələri qaçılmaz edir və şəxsin məsuliyyətini daha da ağırlaşdırmasına səbəb olur. Bu baxımdan bir daha sürücülərə avtomobilləri saz vəziyyətdə saxlamağı və qanunvericiliyin tələblərinə riayət etmələrini xahiş edirik. Qarşıdan gələn istirahat günlərində sazlığına əmin olmadığımız avtomobillərlə uzaq məsafələrdə səfər etməməyi və bu müddət ərzində fürsətdən istifadə edib istismar etdiyiniz avtomobillərin nasazlıqlarının aradan qaldırılmasını da xahiş edirik. Yeni il yaxınlaşdıqca insanlar bayramı büdcəsinə və zövqünə uyğun maraqlı və yadda qalan keçirməyə çalışır. Kimisi bölgələrdə və xarici ölkələrdə, kimisi də evində doğmaları ilə bayram süfrəsinə yığışır. Amma yeni ili restoranlarda keçirmək istəyənlər də az deyil. Elə bunu nəzərə alaraq, əməkdaşlarımız restoranlardakı qiymət və xidmətlərlə maraqlanıb. İzləyək. Paytaxtda fəaliyyət göstərən bir çox restoranlarda yeni il günü üçün yerlər dolub. 31 dekabrə xüsusi yeni il proqramı hazırlayan əyləncə mərkəzləri menyularını da həmin günə özəl tərtib edib. Xüsusi menyumuz var, yeni il menyusu, belə deyək, iki cür menyumuz var. Qiymətlər 50 və 85 manat arasında dəyişir. Yeməklərin sayı və orada olan çeşidlərə görədir. Yeni ili dəniz kənarı məkanlarda qarşılamaq arzusunda olanlar da kifayət qədərdir. Tələbat var, yazılır hamısı, paket menülərimiz var, məsələn, iki nəfərli menü 50 manat, 60 manat arası. Onları hamısı müştərilərimizə təklif edirik. Zalımız harisa 70-80 nəfər zaldır. Bir də ki, kabinetlərimiz var. Kabinet rezerv edənlər də olur, zalda da obşaylaşanlar da olur. Qiymətə salatlar, isti yeməklər, qəlyanaltılar və sular daxildir. Amma bayram qeyd edirik deyib, səhhətinizi də arxa plana atmayın. Birdən-birə həddən artıq çox qida qəbulu təbii ki, orqanizm üçün bir ekstremal durumdur. Yəni, istər qaraciyər, istər öd kisəsi, istər mədə, 12 parmaq varsa, birdən-birə bu qidanın qəbuluna və onun həzminə hazır deyil. Bu müəyyən zəhərlənmələrə, qida toksik infeksiyalarına, sonra əlavə olaraq qida qəbulundan sonra arterial təzyiqin, digər hemodinamik göstəricilərin dəyişməsinə və s. gətirib çıxarır. Yeni ili qarşılamaq həvəsinə düşüb virusla mübarizə aparmağımızı da unutmayaq. Bayram olsa belə karantin qaydalarına əməl etmək mütləqdir. Ülviyyə Kamran İlqar Abdullayev, İTV Xəbər. Və sonda. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin təşəbbüsü ilə jurnalistlərin Şamaxıya media turu təşkil olunub. Media nümayəndələri əvvəlcə Şamaxı Üzüm Tinkçiliyi Mərkəzinin fəaliyyəti ilə tanış olublar. Qeyd edilib ki, Şamaxı Üzüm Tinkçiliyi Mərkəzinin yaradılmasında məqsəd Respublikanın üzümçülük təsərrüfatlarını müxtəlif iqlim şəraitinə adaptasiya qabiliyyətli, davamlı calaq üzüm əkim materialı ilə təmin etməkdir. Mərkəzin illik istehsal gücü 1 milyon tink təşkil edir. Burada istehsal olunan tinklər region və Mərkəzi Asiya ölkələrinə ixrac olunacaq. Sonra jurnalistlər Şamaxı Safari Parkında olublar. Bildirilib ki, Pirqulu adlanan dağ-meşə sahəsində 620 hektar ərazinin hüdudları içərisində 480 hektar ərazi beynəlxalq standartlara uyğun formada çəpərlənib. Görülən seleksiya və baytarlıq tədbirləri nəticəsində bu heyvanların sayı 2 dəfəyə yaxın artıb. Mərkəzin fəaliyyətinin üstünlüyü ondan ibarətdir ki, bizim sahibkarlar xaricdən bir daha üzüm tinkləri gətirməyəcəklər, onlara məhdudiyyətlər qoyulacaq. Hal-hazırda burada
hazır olan dincilerden bizim sahibkarlar istifadə edə biləcəklər. Təbiətdə bu cür yaxından sürülərlə təbiət heyvanlarını görmə şansı safari parkdadır. Və bu məqsəd həmçinin heyvanlara da, təbiətə də insanlarda münasibəti dəyişməkdir ki, yəni burada təbiətə sevgi aşılamaq, heyvanlara sevgi aşılamaq, yəni heyvanların gözəlliyinin, onlarla ünsiyyətin insana necə rahatlıq, insana necə belə deyək də stresdən uzaq bir hisslər bağışladığını hiss etməkdir. Belə, xəbərimiz vardan bu saatda bu qədər. Sağ olun, salamat qalın.